Salam dəyərli dostlar, ötən il YouTube videolarımızdan faydalanaraq minlərlə şagird yüksək nəticə əldə etdi. Bu il isə sistemli və ardıcıl şəkildə onlayn dərslərimiz fəaliyyət göstərəcək Azərbaycan dili, ədəbiyyat, tarix, ingilis dili və riyaziyyat fənlərində. 9, 10, 11-ci sinif şagirdləri bizə qoşularaq həm buraxılış imtihanlarına, həm də blok imtihanlarına yüksək şəkildə hazırlaşa bilərlər. Fənlər üzrə müəyyən olmuş qiymətlər 9-cu siniflər üçün 20, onlar üçün 25, 11-lər üçün isə 30 manatdır. Dərslərə qoşulmaq üçün aşağıda göstərilən əlaqə nömrələrinə müraciət edə bilərsiniz.